Çernigov yaxınlığında məğlub olan Rus qoşunlarının videosu yayılıb. Bildirilib ki, Ukrayna Silahlı Qüvvələrinin hərbçiləri Rusiya qüvvələrinin zirehli texnika karvanını məhv edib. Bundan əlavə, Snovsk şəhərində yerli müdafiəçilər Rusiyaya məxsus minaxtaran tank ələ keçirib, ekipaj isə əsir götürülüb. Qaynar xəttə daxil olan müraciətlər araşdırılır. Bu barədə Azərbaycanın Ukraynadakı səfirliyindən məlumat verilib. Bildirilib ki, hələ ki Azərbaycan vətəndaşlarından xəsarət alan yoxdur. Xarkovdan narahat edici xəbərlər gəlir. Çünki Xarkovda 75 mindən çox soydaşımız yaşayır. Səfirlik Azərbaycan Xarici İşlər Nazirliyi ilə diaspor təşkilatlarının rəhbərləri ilə mütəmadi əlaqə saxlayır. Ukraynadakı Türkiyə səfirliyi ilə də əlaqə deyil. Hələ ki Ukraynada fəaliyyətimizi davam etdiririk. Soydaşlarımızı sərhəd vilayətlərinə səyahət etməməyə evlərində qalmağa çağırırıq. Ən təhlükəsiz variant budur. Diplomatlar olaraq hamımız iş başındayıq. Diplomatların ailələri də Kiyevdədirlər. Göstəriş olmasa biz Kiyevi tərk etməyəcəyik.